Mən bassın. Sən danış. Tez ol, danış. Mələk, bax, bura yazdırdın mənə adı özü. Aha, nə yazmışsan? Ne qoy oxuyun. Oxu. Telefonu mən tuttum, sən oxu. Zəncim Hüseyli mənə məktub gəlibdi telefonuma. Aha. Ki, zəncin, hansı zəncin Hüseyli? Güclənmək üçün hansı? Dəmir yumruq yer, İlham Əliyev. Dəmir, İlham Əliyev deyir də, o sözü eşitmişəm. Aha. Dəmir yumruq yerindədir və hər zaman yerində olacaq. Ulduz 185 ulduz yüklənmək üçün. 751 162 ulduz diyez yes. İndi bu sözlə münasibətdir, nə? Bu cümləyə münasibətdir. Və məsəl üçün, mən bunu gücləyərdim. Günə 6 gətirdi, nədir? Prosta gücləmirəm. Niyə? Yeminlə bunu gücləmək istəyərdim. Niyə istəmirsin? Çünki israfdır da. Məsəl üçün, kimsə deyəsən zəncimsə, bilməm nədir. Mən elə kimsə zənc eləyəndə elə birinci bu söz deyiləcək. Bizə istəsə ki, çağırmaq, quduq əvəzinə bu sözün deyilməni istəyərəm. Amma ki, günə 6 qəpiyi istərdim məndən geçsin. Niyə? Ona görə ki, israfdır da. Olmaz axı, sağa sola pulu səpərləyəndə adam şeytana qardaş olur, Quran əsasında. Şeytan adamın əl çəkmir. 1 qəpik, 2 qəpik, 3 qəpik söhbət deyil. Baxır ki, Allah'ımız görür ki, günə 6 qəpik keçsə, cəmi o 6 qəpik olsa, ola 10 qəpik, 15 qəpik olsa evi o. Amma gündə 6 qəpik çıxsa, mən də onsuz zəng eləyən yoxdur. Eləsə var da belə, istəyərsən. İstəyərəm, amma eləmərəm. Niyə? Dəmir yumruq yerindədir və hər zaman yerində olacaq. Bunu istəyərdim kimsə eşitsin. Sonra və hər zaman yerində olacaq. Yox, bilmək olmaz. Niyə? Çünki 5 dəqiqə sonra nə olacaq? Onu Allah bilir. Onda İlham Əliyev səhv deyil. Yox, elə bir arzu kimi deyildi. Məsəl üçün, Heydər Əliyev nə deyildi? Heydər Əliyev, məsələn, mən görmüşəm. Məsəl üçün, biz polisə düşəndə 18-ci bölmədə bizim Uçaskovu Təvəkkül, bir də Nərgiz xala, Ziyafət xala. Məsəl üçün, Təvəkkül denə, Təvəkkülə ha vaxtdan gəlsən, nə şey olmur da. Bir ara o Nərgiz xala, Ziyafət xalada olduğu vaxtda, indi onlara deyəcəm, Təvəkkülə zəng eləyəndə şey olurdu, Heydər Əliyevin bir sözü var idi, mən Azərbaycanlıyam, mən fəxr edirəm ki, Azərbaycanlıyam, var idi, mən də xoşum gəldi onu deyəndə ağlanmışsınız dedi, o ürəkdən deyir, düz də deyir o, kim nə qədər desə ki, istəməyib Azərbaycanı, yalan söz. Sonra Təvəkküldə elə olurdu, həmən sən getdin məşqlərə gəldin, əvvəldə ki, elə olmur. Bir-iki dəfə, bir məsəl, ona hoqqa etsə, Nərgiz xala, Ziyafət xala zəng eləyəndə də olurdu. Hansı ki, kim də olur? Nərgiz xala, Ziyafət xala, məsəl üçün, mən onlarla danışırdım, yəni ki, başqa qohumlarınızla əlaqə saxlamırdım. Onlarla çox danışırdım. Məsəl üçün, Nərgiz xala, Ziyafət xala, hələ o birisini denən, məsəl üçün, mən bir dəfə 60 məştağı oradan çıxardanda qoymurdular ki, polis 600 almışdı, dedilər 600 manat ştraf alırdı, yoxsa nə? Yox, mamam həmişə mən məştağıya harasa düşəndə polisə əvvəlcə pul verirdi, polislərin böyüyü kim idi, hər də demir o adamın adı. O gün deyir ki, bəlkə nəysə demir sonra deyir 600 ona vermişdi, sonra ondan sonra həkimə, o icazə verəndən sonra həkim deyirlər, ruh terrorçularına, dırnaq arası terrorçularına ruha terror eləmək olmaz. Axır ki, demək, Allahın ruhundan da ona terror, bəli, sonra
O terrorçular, psixiatrlara sonra pul verirdi. Nə? Ayına 200 manatda. Belə, sonra sən azad edirlər, neçə ayda saxlayırlar. Mesela Elşan Mustafayev cibləri dolurdu. O heç sonra, heç də eləməli. Birinci dəfə 2010-cu ildə düşəndə Elşad gəldi deyə o bildi. Mənə dedi ki, buraxırdı, nə dedi? Dedi ki, yox, sonra bir həftə davada saxladı. Dedi, qardaşım gəlir, əlim verirlərdi, o belə. İşaret. Dedi, sonra qardaşım, mamam dedi ki, Elşaddan 1000 manat alıb, 2 ay yarım saxlamışdı 2010-cu ildə. 2 dəfə mən işaretsandı. 1000 manat almışdı. Elşan Mustafa'ya var, o zibil psixatı. Tuturlar, bırakırlar, tuturlar. Niye pul verir? Rüşvət üstünde tuturlar. Neyse sonra yalının güya, neyse o güya xəstədir, neyse. Sonra təzən dedilər, susublar, neyse. Pul verir, özüm bıraktırır. Videolar var. YouTube'da rüşvət alansam. Neyse, o çok mundar adam idi. O, neyse. Qadınlarla pis döyürdü, mənə də dəhşət döymüşdü. Neyse, sonra yazılar salma. Nədən danışırdı? Ziyafət o 600 manat vermişdi. Mamam gəldi, gördü mən ölürüm. Həqiqətən qalsaydım, sabah valla sağ çıxmayacaqdım, düzdür. Sonra mamam pul, necə qəpişnik deyirlər, kateşnik deyirlər, nə deyirlər. Amma o mamam yəni deyərdi, bir həftə qaldı, bıraxmırlar. 1000 manat verməzdi. Həqiqətən qorxdular vəziyyətimdən. Mamamla Lalə dəhşətə gəldi. Mən əməlli ölürdüm. Mamam tez belə bir günün içində gedib tapa bilmirdi. Zorla da deyir, düşmək də olmur qəbuluna. Mən kimə bir dənə oğlana əvvəlcə şey edib, aşağı vəzifədə o yalvarıb, neyib, nə qədər vermişdi, bir həftə tez bıraxsın deyə. Bir həftə sonra çıxacaqdı, 1000 manat əlavə vermişdi. Yəni ki, mən sabah çıxım deyirdim. Mən bir həftə qabaq çıxım deyirdim. Mən onu deyirdim ki, mən onu çıxanda bunlara korrupsiya demişəm, 961-ə demişəm. Sonra mən çıxanda mamam dedi ki, tapşırdılar ki, amma Nərgiz xalaya zəng eləməsin. Nərgiz xalaya niyə zəng eləyirdim? Məsələn, mən bütün ərzələrimi, hara getdiyimi, elə bir dərdləşirdim də. Hamısını əvvəl getməmişliyə bax, Nərgiz xalaya deyirdim. Hamısını. Zəng edirdim, Nərgiz xala nə deyirdim, götürəndə adlı verir. Deyirdi, gecə saat neçədə də olsa, nə vaxt olsa mənə xoşdur. Mütləq zəng edirdi, amma deyirdi, zəng edirdi, istədiyim var. Mən də zəng edirdim, ərzəni də oxuyurdum, gözəl yazdığımız ərzələr. Ondan sonra bir rahatlandım, hara gedəcəyimi hara. Məsələn də plan polis bölməsində getmir, nə bölmüyor, amma nəyi deyirdim? Məsələn də prezident aparatına, ya ərzə, əsas, yəni, həm də ən çox onlara zəng edirdim, yəni, əlaqə onlarla saxlayırdım. Ziyafət xala, Nərgiz xala nə demiş? Ziyafət xala, Nərgiz xala, o təvəkkül dediyi vaxtda, dediyi verib, telefonu, o Heydər Əliyevin bildi, o zəncimsələ də qoşmuşdu sonra. Mən zəncimsəl olur, əşiddə var. Nəysə, nə olur? Sən bilməz, nə olurdu? Məsələn, yəni adı zəncimsəl nədir? Yəni, mən zəng eləyəndə əvvəlcə Heydər Əliyevin o sözünü eşitirdim. Mən Nərgiz xalaya zəng elədim, dedim, Ziyafət xalaya zəng eləyəndə, Nərgiz xalaya zəng elədim, dedim, Ziyafət xalaya zəng eləyəndə, onun telefonu deyir ki, o Heydər Əliyevin o sözünü deyir. Özündən soruşdum, dedi, ola bilməz, dedi, nə dedi. Sonra dedi ki, mən yadımdan çıxır, dedi ki, bir ikisindən də soruşdum, o dedi, ola bilməz, mən elə şey qoşmamışam. Sonra Nərgiz xala, Yazıyev xala, dedi ki, bizdə deyirlər ki, Nərgiz mənə zəng eləyəndə elə olur, Ziyafət mənə zəng eləyəndə. Yəni ki, hamıda elə oldu. Mənim onlar pırıldaqdır bəlkə, yalansızlar, Nərgiz xala dəhşət, Ziyafət ondan dəhşət yalansızlar, Allaha hamd etsə. Bugün dediğim, sabah deməmişəm. Bilməm, ola deyir ki, o dedi, yəni, ola bilər, bir adamda yəni zəng eləyəndə elə o alınır, amma çox adamda elə olunur. Mənim nəsə, sonra
Mesela o ziyafət xalanın Nərgiz xala, o təvəkkülün telefonunda onu dedim sonra. Mesela Nərgiz ziyafət eyni gündə, mən bildim ki, onlar da, Nərgiz xala nə deyirdi? Deyir ki, özünə soruşuram, indi görsən telefonu atı verir. Nə deyirdi? Deyir ki, mən dedim, nəsə, polislər yəni zəng edilmiş ona. Deyir, çoxdan zəng edib dırıldan olur. Onları hələ qorxu gəliblər, nəsə deyiblər, onlar da gözəl alınma deyiblər, nə deyiblər? Nərgizlə ziyafət deyiblər, eyni gündə, amma bir dəfə olur, başqa vaxtlar olmuyor. Elə. Eyni gündə ikisi də, mən ikisilə zəng eləmişdim, ikisini də zəng edirdim. Tez-tez, birində qızlar var idi deyə, Ziyafət xalacıda qızları bizlə yaşlıqda demək olar ki. Biz nəvəsdə Lalənin yaşlıcıyız. Ona görə çox zəng edirdim. Bir də əsas namaz qılanlar deyə, ona görə. Bir də xoş tanışırdılar. Yəni ki, məsələn, Nərgiz xala, Züboy bax zəng edir. Yadımda bir dəfə 6-da, səhər 6-da zəng eləmişdim. Nərzdən oxudum. Sonra qulaq asırdı, Nərgizdən qulaq asırdı. Sonra İndi nə asırdı? Məsələn, sonra polisə işləyirdi də. Sonra ikisi də eyni vaxtda, eyni gündə mənə qədər dedilər ki, bunlar nə çəkir. İkisi də eyni gündə mənə dedilər ki, mən basmışam knopkanı, gedir bax, sən basın, Əzərbaycan tez ol. İkisi də eyni gündə mənə eyni sual verdilər, nə dedilər? Durduğum yerdə qarşıdakı hökumət pissən, eyni gülə dedi. Hökumət pissən, bir dəfə dedi, ikisində də eyni söz. Olan da ki, mən onda sonra olan yüzünə vurdum və sonra ki, siz bilirsiniz ki, hökumətə qarşı nəsə deyə bilərəm, o elə bir adama siz yaxınların bilirsiniz ki, mən danışıma qalsalar məşdağıya pis yerdir də. Gəlib adama dəyməyə özlərini sığışdırmırlar. Mən gedib orada qalıram, uşağım da arada zərur olur. Təşkiyən cəmaatın uşaqları yay tətilini bağlarda, çaylarda keçirir, elə olan nəvələr. Amma mənim gözüm türmədə elə bir qalır. Mamam da çıxıb gedir. Evimiz türmə kimi isə dəhşət verir, remontu çox pis gündəydi. Sonra 3 ay yay tətilini heç yeri çıxamırdı. Mamam da gedirdi, səhər axşam gəlirdi. Bu tək orada dəhşət. Laləzər də. Dedim, siz niyə qıyırdınız ki, məsələn, siz mənə ona sual verirsiniz, söndür.